dəqiq və etibarlı xəbər qaynağımız ATV Xəbərin növbəti buraxılışını mən Lalə Məmmədovanın təqdimatında izləyirsiniz. Xoş gördük. Anonslar. Şuşa, Laçın, Xankəndi yolunda aksiya 16 gündür ki davam edir. Rusiya sülh məramlarının maşınları növbəti dəfə maniyyəsiz keçid etdi. Hazırda vəziyyət necədir? Birbaşa bağlantımızdan xəbər tutacaqsınız. Ədliyyə orqanlarına qulluğa qəbulla bağlı növbəti test imtihanı keçirildi. Tələblərə cavab verən namizədlər növbəti mərhələyə buraxılacaq və müsahibə mərhələsində onlarla fərdi qaydada söhbət aparılacaq. Rusiya-Ukrayna müharibəsi davam edir. Donbasda şiddətli döyüşlər gedir. BMT-nin sülh samiti təklifinə cavabı nə oldu? Filipin və İordaniyada güclü leysanın fəsadları artır. Və ətraflı, Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan ərazilərdə faydalı qazıntı yataqlarına, xüsusilə Qızılbulaq Qızıl və Dəmirli Mis Molibden yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və QHT təmsilçiləri Şuşa şəhərində Laçın-Xankəndi yolunda aksiyanı 16-cı gündür ki davam etdirirlər. Aksiya keçirilən yerdən Rusiya sülh məramlarının maşınları növbəti dəfə maniyyəsiz keçib. Və indi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bu dəqiqələrə olan ən son məlumatları bizə çatdıracaq. Elnur, hər vaxtınız xeyir, eşidək sizi. Salam, hər vaxtımız xeyirli olsun. Bizə sizi və biz izləyən tamaşaçılarımızı salamlayırıq. 16 gündür ki, aksiyaların keçirildiyi yerdən. Hazırda biz Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindəyik və gördüyünüz kimi aksiyalar fasiləsiz olaraq davam edir. Könüllü gənclərimiz, ekologiya sevərlər, burada, bu ərazidə dayanıb ərazilərimizdə ekoloji terrorun dayandırılmasını tələb edirlər. Hətta səs gücləndiricilərdən də istifadə olunur və fərqli dillərdə, həm Azərbaycan, həm xarici dillərdə şuarlar səsləndirirlər və onların əllərindəki pankartları da diqqət edin. Onlar da fərqli, həm rus, ingilis, Azərbaycan dillərində yazılıb. Bu aksiyada iştirakçılarının hədəfi məlumdur, məqsədi məlumdur, tələbləri məlumdur. Tələblər yalnız təbiətimizi, ekologiyamızı, sərvətlərimizi qorumaqdır. Yəni, suveren Azərbaycan ərazilərində olan ekologiyamız məhv edilməsin. Çünki ekologiya insanın bir təbiət insanın bir parçasıdır. Biz onunla nəfəs alırıq və həmin yataqlarımız dağıdılıb məhv etdikdə və əraziyə, nəinki Azərbaycana, ümumiyyətlə, regionda çox böyük ekoloji fəsad törənə bilər. Və bunun da qarşısını almaq üçün artıq 16 gündür ki, məhz bu ərazidə fasiləsiz olaraq gecə, gündüz bu aktiv gənclər etiraz aksiyası keçirirlər və tələblər irəli sürürlər və bunların əhval ruhiyyəsinə siz baxın, bunların əzminə, cəsarətinə, hünərinə siz baxın və bu cür sərvətlərimizi müdafiə edirlər, ekologiyamızı bu cür qoruyurlar bu gənclər və bildirirlər ki, bizim tələblərimiz mütləq şəkildə yerinə yetirilməlidir. Tələblərimiz yerinə yetirilməsə, biz də burada dayanacaq o günə qədər ki, bizim tələblərimiz yerinə yetirilsin. Hələlik məlumatlar bunlardır. Yolla bağlı da məlumat verim ki, bu dinc aksiyadır və heç bir siyasi xarakteri olmayan bir aksiyadır. Ümumiyyətlə, bu yoldan humanitar məqsədlərlə, sülh məqsədi ilə hər bir vətəndaş, hər bir insan, hər bir avtomobil keçə bilər. Kifayət əsas odur ki, bu sülh məqsədlə, humanitar məqsədlə olsun. Elə bu gündə səhər saatlarında ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə aid 2 təminat və təchizat avtomaşını Xankəndindən Laçın istiqamətinə keçdi və geridə qalan xəbər saatlarında bununla bağlı sizə məlumat verdi və burada heç bir məhdudiyyət yoxdur. Əsas tələb odur ki, ekoloji terror dayandırılsın. Yəqin ki, qarşıdakı xəbər saatlarında daha nələr baş verir, bununla bağlı sizi və tamaşaçılarımızı məlumatlandıracaq. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxıram. Təşəkkür edirik Elnur, hər birinizə bu haqlı mübarizənizdə səbir, dözüm arzulayıram. Uğurlar olsun.
Qarabağda 2020-ci ildə baş verən müharibə vaxtı Azərbaycan pilotsuz uçuş aparatları ilə yeni müharibələr dövrünün başlanğıcını qoydu. Bu fikir Yaponiyanın böyük tirajla nəşr olunan Asahi Shimbun qəzetinin puallara həsr olunan məqaləsində yer alıb. Yazıda bu silahların Qarabağda özünü doğrultduğu kəşfiyyatla yanaşı düşmənin hərbi hədəflərini yüksək dəqiqliklə məhv etməkdə fərqləndiyi bildirilir. Yaponiyanın gələn ildə etmək istədiyi puallar arasında Türk istehsalı olan Bayraktar TB2 dronları xüsusi yer tutur. Qeyd olunur ki, bu dronlar həmçinin düşmənə zərbə endirilməsinə xidmət edən odlu silahlar daşımağa qadirdir. Azərbaycan Müdafiə Nazirliyinin Qarabağda müharibə dövründə sosial şəbəkələrdə paylaşdığı görüntülər bu puaların yüksək texniki göstəricilərə malik olduğunu təsdiq edib vurğulanıb ki, Azərbaycan bu puallardan istifadə edərək Ermənistan ordusunun hədəflərini yüksək dəqiqliklə məhv edib və bu kadrlar bütün dünyada böyük əks-səda doğurub. Televiziyada aparılan monitoring zamanı 323 pozuntu halı aşkar edilib. Bunu Audiovizual Şuranın sədri İsmət Səttarov ilin yekunları ilə bağlı keçirdiyi mətbuat konferansında deyib. Pozuntularla bağlı 8 televiziya kanalına xəbərdarlıq olunub. Konferansda işğaldan azad olunan ərazilərdə görüləcək işlərdən də danışılıb. Azərbaycanda fəaliyyət göstərən 8 platforma yayımçısına lisenziya verilib. Televiziya və radio yayımının səsi ilə bağlı texniki nəzarət də gücləndirilib. Piratçılıqla mübarizə işləri də davam etdirilir. Televiziyalara keçən ildən biz bildirdik ki, pirat filmlərin göstərilməsi də məhdudlaşdırılacaq və məsləhət gördük ki, televiziyalar ümumiyyətlə belə bir proqramatorlarını qurarkən nəzərə alsınlar ki, gələcədə bu hal-hazırda verilən pirat kinoları günü bunlar lisenziya haqları verməlidirlər, müəllif haqları verməlidirlər. Bu ilin, gələn ilin yeni mövsümdən, bu sentyabr ayından isə bizim indi buradan da elan edir bütün televiziyalar. Ümumiyyətlə, heç bir bədii film, hansı bir bədii film pirat üsuluna geçsə, şura həmin kanalı cəzalandıracaq. Ona görə indidən kanallar hazır olmalıdırlar. Şura sədri bu il kanalların borcu olmadığı üçün onlara maliyyə yardımı edilməyəcəyini də bildirdi. Sonuncu yardım olmuşdu, elə bu il, yox, keçən ilin sonu olmuşdu, 4 milyon civarında. Bu paylanmışdı, bu paylayarkən bütün kanalların borcları bağlanmışdı və ondan sonra müəyyən danışıqlar nəticəsində belə bir qərara gəlib ki, mən detallara çox girməyəcəm, çünki konfidensialdır. Lakin bugünə qədər kanalların artıq borcları yoxdur və bu il belə bir yardım göstərilməyəcək, çünki heç ehtiyac da yoxdur. Kanallar vaxtı-vaxtında həmin vəsaiti ödəyirlər. Audiovizual Şuranın sədri İsmət Səttarov yerli kanallarının ilkin reytingini də açıqladı. Ötən həftə yerli kanalları 5 milyon 251 min tamaşaçı izləyib. Əgər bir müddət əvvəl daha çox türk kanalları izlənilirdisə, açıqlanan reytinglər göstərir ki, artıq yerli televiziya kanallarına baxanların sayı daha çoxdur. 54% Azərbaycan kanalları, 18% türk kanalları, 2% Rusiya kanalları. İzləməli, bizim Azərbaycan izləməsi var, təxminən belədir. Qalan 25%-ı bu televiziyadan Smart TV kimi işlədərək xüsusən YouTube-un izləməsi təşkil edir. Audiovizual Şura işini işğaldan azad olunan ərazilərdə də davam etdirir. Mincivan və Qubadlıda stansiyalar artıq qurulub. Hadrut və Şuşada da yeni stansiyalar qurulmaqdadır. İstər Şah yerində, yəni Hadrutun yaxınlığında, istər Şuşada güclü stansiyalar qurulub. Amma Zəngilanda, Qubadlıda stansiyaların gücünü artırmaq məhduddur. Belə imkan, yəni İranla həmsərhəd olduğundan stansiyanın gücünü artıranda İran ərazisində də yayın gedir. Ona görə də İran tərəfi buna etiraz edir. Baxmayaraq ki, İranın radioları və televiziyaları da bizim ərazidə yayınlanır. Ancaq bunlar artıq reyestrə düşmüş stansiyalardır. Amma yenilərini reyestrə artıq salmağa icazə vermir, veto qoyur. Gələn il media haqqında qanuna da bir neçə dəyişiklik təklif ediləcək. Hazırda radio və televiziyalara Türkiyəli ekspertlər qoşulur və onların canlı olaraq tərcüməsi mümkün olmur. Təklif ediləcək dəyişikliklərdən biri də bununla bağlı olacaq. Eyni zamanda Şura sədri bu il rekord sayda radionun açıldığını da diqqətə çatdırdı. Vüsal Qaraca, Rauf Məmmədov, ASTV Xəbər.
Bu il 20 minə yaxın şəxsə stasionar, yarım stasionar və səyyar xidmət göstərilib. Bunu Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov ilin yekunlarına dair keçirilən mətbuat konfransında deyib. O bildirib ki, vətən müharibəsindən sonra 4300-dən çox müharibə əlili və şəhid ailəsi mənzil və fərdi evlərlə təmin olunub. İmumilikdə isə 13100 şəxsə mənzil verilib. Şəhid ailə üzvlərinin vəsiqələrlə təminatı da həyata keçirilir. 2022-ci ildə 1693 şəhid ailə üzvünün vəsiqəsi hazırlanıb. Agentliyin ərazi filialları və dost agentliyi mərkəzləri tərəfindən vətəndaşlara təqdim olunmuşdur. Agentlikdə yaradılan şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərlə iş şöbəsi bu kateqoriyadan vətəndaşlara daha keyfiyyətli xidmət göstərilməsi məqsədilə yaradılıb. Ötən dövr ərzində 550-dən çox belə bir müraciət daxil olub. Rusiya-Ukrayna müharibəsi davam edir. Ukrayna prezidenti Volodimir Zelenski ənənəvi video müraciətində Donbasdakı vəziyyətin hazırda ağır olduğunu açıqlayıb. Siyasi müstəvidə isə tərəflərin bir-birinə qarşı ittihamları səngimir. Bakhmut, Kriminaya və Donbasın digər istiqamətləri hazırda maksimum güc və konsentrasiya tələb edir. Orada vəziyyət çətin və ağırlıdır. İşğalçılar əllərində olan bütün resursları xərcləyirlər və bu bizim irəliləməmiz üçün əhəmiyyətli resurslardır. Prezident Volodimir Zelenski Ukraynalı müdafiəçilərə minnətdarlığını bildirib. Ukrayna lideri Donbasda Rusiyalı hərbçilərin əsir düşməsində xidməti olan 10-cu Dağ Hücum Briqadasını xüsusi qeyd edib. Bu çox vacibdir. Bu, bizə daha çox Ukraynalını azad etməyə imkan yaradacaq, deyə Zelenski qeyd edib. Yeri gəlmişkən, ötən sutka ərzində Ukrayna Müdafiə Qüvvələrinin bölmələri Lugansk vilayəti və Donetsk vilayətində Rusiyalı hərbçilərin hücumlarını dəf edib. Bundan başqa Ukraynalı hərbçilər qarşı tərəfə bir neçə dəfə zərbələr endiriblər. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilir ki, son sutkada Ukraynanın raket və artilleriya bölmələri Rusiya tərəfinin 4 komanda məntəqəsini şəxsi heyətin cəmləşdiyi 6 ərazini vurub. Bu arada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov TASS agentliyinə müsahibəsində maraqlı açıqlama ilə çıxış edib. O, Amerika Birləşmiş Ştatlarının Rusiya Prezidenti Vladimir Putini öldürmək istədiyini iddia edib. Vaşinqton lap uzağa gedib. Orada Pentagonun bəzi adı açıqlanmayan rəsmiləri Kremlə başı kəsiləcək zərbə vurmaq hədəsi deyəndə, əslində söhbət Rusiya dövlətinin başçısının fiziki olaraq məhv edilməsi təhlükəsindən gedir. Bu cür ideyaları olan şəxs bu cür planların mümkün nəticələri barədə çox diqqətlə düşünməlidir, deyə Lavrov bildirib. O, məlumatın mənbəyini açıqlamayıb. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba isə fevralda BMT-də sülh sammitinin keçirilməsini və zirvə görüşünə təşkilatın baş katibi Antonio Guterres'in sədrliyi etməsini təklif edib. BMT bu fikrə çox ehtiyatla reaksiya verib. Baş katibin keçmişdə dəfələrlə dediyi kimi, o yalnız bütün tərəflər onun vasitəçiliyi etməsini istəsə vasitəçiliyi edə bilər, deyə təşkilatdan bildirilib. Rusiyanın BMT-dəki daimi nümayəndəsinin müavini Dmitri Polyanski öz növbəsində bu təşəbbüslə bağlı sərt danışıb. Rusiyasız necə sülh sammiti ola bilər? Ukraynasız isə bunu təsəvvür etmək çox asandı, deyə o Telegram kanalında yazıb. Xavər Əliyeva, Fərdə Abbasova, Ləman Rüstəmova, ASTV Xəbər. Davam edirik. Ədliyyə orqanlarına qulluğa qəbulla bağlı növbəti test imtahanı keçirilib. Həm test, həm də müsahibə mərhələsindən uğurla keçən namizədlər ədliyyə orqanlarına qəbul olunacaqlar. Ədliyyə orqanlarında qadr korpusunun möhkəmləndirilməsi məqsədilə müsabiqələr davam etdirilir. Ədliyyə Nazirliyinin yerli qurumlarında çalışmaq üçün müraciət edənlər bugün test imtahanı verirlər. Onların böyük əksəriyyəti gənclər, 40%-ə yaxını isə qadınlar təşkildir. Test imtahanı həm də vakant ştat vahidlərini çevik kompleksləşdirmə məqsədi daşıyır. Yalnız ədliyyə orqanlarında qulluq keçmə haqqında qanunla müəyyən edilmiş tələblərə cavab verən namizədlər növbəti mərhələyə buraxılacaq və müsahibə mərhələsində onlarla fərdi qaydada söhbət aparılacaq. Ədliyyə orqanlarına qulluğa qəbulla bağlı keçirilən davamlı müsabiqədə ali hüquq təhsilli vətəndaşlar iştirak üçün müraciət edə bilərlər. Dövlət İmtahan Mərkəzi ilə birlikdə keçirilən test imtahanında 155 namizəd iştirak etdi. Keçid balı 55 baldır. Namizədlərə 100 sual verilir. O 100 sualdan 90 bal toplamaq mümkündür maksimum.
Və burada həm hüquqi biliklərlə bağlı suallardır, eyni zamanda məntiqi nəticələr çıxartmaq qabiliyyətini müəyyən etmək üçün daha 20 sual nəzərdə tutulubdur. Suallar sırf ədli orqanlarında işləyən şəxsin bilməli olduğu hüquq sahələri üzrədir. O, ədliyyə Nazirliyin fəaliyyətini tənzimləyən qanunvericilik aktlarıdır. Eyni zamanda mühüm normativ sənədlər var ki, onu da ədli orqanlarında çalışan hər bir namizəd bilmək zəruridir. Uğur kazanan namizədlər müsabiqənin söhbət mərhələsində iştirak üçün sənədlərini 15 gün ərzində saat 9-dan 18-ədək Ədli Nazirliyinin Kadrlar İdarəsinə təqdim etməlidirlər. Sənədlərin siyasını və müvafiq nümunələri Nazirliyin internet səhifəsindən əldə etmək mümkündür. Rauf Məmmədov, Elçin Tağıyev, ASTV Xəbər. Azərbaycan Tibb Universitetində təhsil alan tələbələrin təbibin tabeliyindəki tibb müəssisələrində orta tibb işçi işlə təmin olunmasının müzakirəsi üçün tədbir keçirilib. Yeni klinikada keçirilən tədbirin təşkilatçıları Təbib və Azərbaycan Tibb Universiteti idi. Tədbirdə təbibin il ərzində vətəndaşlara göstərdiyi xidmətdən də bəhs edildi. Tədbirdə iştirakçılara ölkədə tibbi xidməti vəziyyətini əks etdirən video çarxda nümayiş olundu. Təbibin icraçı direktorunun müavini Araz Nəsirov öz çıxışında bildirib ki, bu il qurumda 12440 tibb sahəsi üzrə mütəxəssis işlə təmin olunub. Tədbirdə tələbələrin təhsil aldıqları müddətdə İşlə təmin olunmasının əmək mühitinə uyğunlaşdırılması gələcək karyeralarında mühüm rol oynayacağı da vurğulanıb. Gənclər və İdman Nazirliyi 2022-ci ilin idman yekunlarına həsr olunan tədbir keçirib. Mərasimdə ilin ən yaxşı idmançıları, klubları, idman ictimaiyyətinin nümayəndələri və digər müxtəlif nominasiyalarda qaliblər mükafatlandırılıb. Gənclər və İdman Nazirliyi 2022-ci ilin idman yekunlarına həsr olunmuş qala mərasim keçirib. Tədbirdə idman təşkilatlarının, federasiyaların, media qurumlarının rəhbərləri və nümayəndələri, idmançılar, məşqçilər, habelə idman ictimaiyyətinin tanınmış simaları iştirak edib. Əvvəlcə Gənclər və İdman Naziri Fərid Qayıbov çıxış edərək 2022-ci ilin Azərbaycan idmanı üçün uğurlu keçdiyini bildirib və bu münasibətlə idman ictimaiyyətini təbrik edib. Qonaqlara qarşıdan gələn yeni il və dünya azərbaycanlılarının həmrəyliyi günü münasibəti ilə təbrik edən nazir 2023-cü ilin ölkə idmanı üçün daha da uğurlu olacağına inandığını söyləyib. Daha sonra 3 mərhələli sorğu əsasında müxtəlif nominasiyalar üzrə müəyyənləşdirilmiş qaliblərə mükafatlar təqdim olunub. İlin ən yaxşı qadın idmançısı nominasiyasında Anna Başda, Gövhər Beydullayeva və Zöhrə Ağamirova fəxri kürsüyə qalxıb. Ən yaxşı kişi idmançı nominasiyasında Eldəniz Əzizli, Abdulla Qədimbəyli və Hidayət Heydərov təltif olunublar. İlin ən yaxşı qadın komandası nominasiyasında bədii gimnastikada qrup hərəkətləri kollektivi, voleybol üzrə seçmə və qılınc oynatma üzrə milli komanda mükafata layiq görülüb. İlin ən yaxşı kişi komandası nominasiyasında isə Qarabağ futbol klubu, mini futbol üzrə milli, habelə 3-3 basketbol yığması fərqlənib. İlin ən yaxşı məşqçi nominasiyasında Qurban Qurbanov, Aleksandr Tarakanov və Siyana Vasilyeva mükafatlandırılıblar. İlin İdman Federasiyası nominasiyasında Cüdo, Gimnastika və Güləş Federasiyalara təltif olunub. İlin İdman Klubu isə Qarabağ Futbol Klubu seçilib. Komandaya rəhbərliyi edən Qurban Qurbanov həmçinin Ədalətli Oyunlar nominasiyasında da birinci yerə layiq görülüb. 2022-ci ilin idman tədbirləri sırasında Suqovuşan Mingəçevirdə keçirilən Prezident Kuboku regatası, Şəkidə İdman Festivalı 2022 və Yunan Roma güləşi üzrə Dünya Kuboku turnirləri fəxri mükafata sahib olub. İlin ən fəal idman jurnalisti nominasiyasında Gəray Qiyasov, Sənan Şəfizadə və Zəki Feyzullayev fəxri kürsüyə qalxıblar. 2022-ci ilin hakimi Əliyar Ağayev, idman tibb personalı Aydın Ağaliyev, idman kəşfi Gövhər Beydullayeva, ilin fotoqrafı Dilavər Nəcəfov, ilin idman qurusu Su İdman Sarayı, habelə ilin Uşaq Gənclər İdman Məktəbi, bir saylı Sumqayıt Uşaq Gənclər İdman Şahmat Məktəbi, Olimpiya Kompleksi Göygör Olimpiya İdman Kompleksi, ilin idman filmi isə Uğurlar Elçin Əsadov mükafata sahib olub. Nəhayət 2022-ci ilin idman media qurumları arasında İdman TV də mükafata layiq görülüb. Sonda isə Azərbaycan idmançılarının reyting cədvəlində 2022-ci ili ilk onluqda başa vuran atletlər mükafatlandırılıblar. Biz də bütün qalibləri təbrik edirik. Saat 16-da yenidən görüşəcəyik. Özünüzü qorun.